Deməli dərəcələr. Məsələ budur ki, həmin bu küçədə kənd sakinləri, vətəndaşlar çox qorxurlar, təhlükəli bir vəziyyətdir. Hətta işıqlanma sistemi küçədə yoxdur. Ona görə də 30-luq olan sürəti hətta 80-100-120 sürürlər. Və bu da çox təhlükəlidir. Yəni qaçınılmaz bir faciə ola bilər, Allah eləməsin. Bu da ki, heç vaxtı bağışlanmaz bir günahdır. Yəni bağışlanmaz bir günahdır. Ona görə xahiş edirəm, avtomobil sürənlərdən xahiş edirəm ki, diqqətli olsunlar. Bu məsələ həll oluna qədər inşallah ya trafiğini qoyurlar, ya radar qoyurlar. Sürət həddini aşmayın. Buna TV kanalı olaraq xahiş edir ki, ciddi yanaşın. Yəni insan həyatı həyata bir dəfə verilir. Yəni, heç kim onu təzədən bərpa edə bilməz. Ona görə çox xahiş edilir ki, uşaqları fikirləşsinlər, yaşlı insanlar fikirləşsinlər ki, bura yaşayış masividir. Bura yəni ipək yoludur, trasdır bura. Xahiş edilir avtomobil sürücülərindən ki, avtomobil sürətləri aşmasınlar. Maksimum 30 sözündür. Yəni xahiş edirəm bu işə də baxsınlar. Çınarı qəsəbadından xahiş edirəm ki, bu iş araşdırsın, baxsınlar. Yəni bura həm radar da qoyula bilər, trampin də qoyula bilər ki, küçə sakinləri rahat öz həyatlarını yaşasınlar. Ümid edirəm ki, bu işə də baxılacaqdır. Bizi izləməyə davam edin. Sağ olun. Good.